NMG müayinəsi, elektroneyromiyografiya müayinəsi periferik sinir əzələ keçiricini müayinə edən yeganə metoddur. NMG müayinəsinin müayinə etdiyi xəstəliklərə aiddir. Mononeyropatiya, tunel sindromlar, polineyropatiyalar, pleksitlər, ön buynuz xəstəlikləri, motoneuron xəstəlikləridir, miastiniyalar, miopatiyalar. NMG müayinəsi 2 üsul aparılır. Birinci stimulyasyon metodudur. Bu zaman dərin üzərinə elektrodlar qoyulur və hər bir sinirin uyğun olaraq nöqtədən stimulyasiya olunur. Elektrik stimulu verilir və alınan dalğanı aparatda təhlil edərək biz orada aksonal itki var, miyelin zədələnməsi var və impulsun yayılma sürətində ləngimə varsa təyin edirik və neyropatiyanın olub-olmadığını aydınlaşdırırıq. İkinci üsul isə iğnəli MG-dir. Bu cür iğnələrdir, bu steril iğnələrdir. Hər xəstə üçün bir dənə istifadə olunur individual olaraq. Onları əzələyə batırırıq və əzələdə olan patologiyanı təyin edirik. Bu patologiya nevrogen xarakterlidir və əzələnin özündə olan xəstəliklər miopatik xarakter olması diferensial olunur. NMG müayinəsi zamanı blink refleksi vardır ki, bu reflekslə biz üçlü sinirin müayinəsini edirik və üçlü sinir ağrılarında, patologiyalarında diaqnoz qoyulur. Bir testdə dekrement testidir ki, bu testi aparmaqla miasteniya diaqnozunu dəqiqləşdirilir.